Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Bay. Azərbaycan xalqı biraz spor sevən millətdir. Qəsibətdir belə, bir-birindən güzel. İdmana marağımız güclüdür. Hər cürə qəsibətlər var. Hər qiymətə də var. Balecədən tutmuş yeşil. Körpə uşaqdan tutmuş belə deyəkdən. Ayağı yer görmüş uşaqdan tutmuş, böyük insana kimi qəsibətlərimiz var burada. Belə gözəl, bir-birindən gözəl. Kardeşin əlaqə nömrəsini səsləndirəcəyik, videonun içində olacaqdır, dəyərli izləyicilərimiz. Qəsibət istəsəniz, bura Gəncənin mal bazarıdır. Hər həftənin xadının günü mal bazarında belə qəsibətdə bir-birindən gözəllər olur. Gözəl qardaş, bazarın olsun ətə. Sağ ol, az qardaş, çox sağ ol. Bizə bir dənə nömrə deyək, zəhmət olmasa. Bizim... İzləyicilərimiz birbaşa sənlə sevirlər. Allah kömək olsun. Bizim nömrəmiz qardaş, 070. 070 233 233 38 38 31 31 adını ara günlərdə adı da Aysəf. Ara günlərdə sifariş qəbul eləyir qardaş. Bəli, bəli. Çatdırılma da var bütün bölgələrimizə. Çatdırılma da var bölgələrimizin. Yaxın bölgələrimiz olsa nətər olacaq? Problem deyil, onu da çatdırarıq. İnşallah. İnşallah Allahın köməyi ilə. İnşallah. Allah rızanızı versin qardaş. Allah bazarınızı versin. Çox sağ ol.